Arif bəy bu il Azərbaycan Xalq Cümhuriyyəti yaranmasının 100-cü il dövrümüdür. Müsavat Partiyası bu münasibətlə hər hansı bir tədbirlər planını hazırlayıb və yaxud da hazırlayacaq? Çox sağ olun maraqlı suala görə. Doğrudan da 2018-ci il Azərbaycan üçün çox əlamətdar bir ildir. Çünki Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyi tamam olur. Azərbaycan Xalq Cümhuriyyəti yalnız Azərbaycan üçün yox, bu region üçün, bütövlükdə bəşəriyyət üçün nümunə olan dövlətlərdən biri idi. Yəni, Azərbaycan Xalq Cümhuriyyətinin dəyəri yalnız müstəqil Azərbaycan dövləti olmaqla məhdudlaşmır. Azərbaycan Xalq Cümhuriyyəti həm də demokratik bir cümhuriyyət idi, dünyəvi bir cümhuriyyət idi. Azərbaycan Xalq Cümhuriyyətində çox partiyalı sistem, söz və ifadə azadlığı, pluralizm mövcud idi. Azərbaycan Xalq Cümhuriyyəti bir çox demokratik dəyərləri Avropa ölkələrindən, Amerika Birləşmiş Ştatlarından daha əvvəl tətbiq edən bir dövlət idi. Qadınlara səs vermə hüququ verilmişdi, azad və ədalətli seçkilər keçirilirdi, parlament tipli bir respublika idi, insan haqlarına tam şəkildə əməl olunurdu. Bu ölkə tolerant bir dövlət idi, burada müxtəlif millətlərin, müxtəlif dinlərin mənsub olan şəxslər öz azadlığını bu ölkədə tapa bilmişdi və onlar çox normal şəkildə dinc yanaşı yaşayırdılar, öz fikirlərini, öz istəklərini həyata keçirtmək üçün onların nümayəndələri vardı. Parlamentdə müxtəlif istiqamətlərin fraksiyaları təmsil olunurdu və onların fikirləri səslənirdi. Azad mətbuat çox geniş yayılmışdı. Yəni, baxımdan Azərbaycan Xalq Cümhuriyyəti bir daha qeyd edirəm ki, yalnız Azərbaycan üçün yox, region üçün yox, bütövlükdə bəşəriyyət üçün nümunə olan bir dövlət idi. Azərbaycan xalqının fəxr eləyəcəyi məqamlardan biri də məhz 23 ay yaşanmış Azərbaycan Xalq Cümhuriyyətidir. Ona görə biz bu cümhuriyyətlə həm bir Azərbaycan vətəndaşı olaraq fəxr edirik, həm də xüsusilə ona görə qürurlanırıq ki, bu cümhuriyyət Məhəmməd Əmin Rəsulzadənin rəhbərliyi altında formalaşmışdı. Məhəmməd Əmin Rəsulzadə Müsavat Partiyasının başqanı idi, ilk başqanı idi və Məhəmməd Əmin Rəsulzadənin başqanı olduğu Müsavat Partiyası Azərbaycan Xalq Cümhuriyyətinin qurucusu olan əsas siyasi partiya idi və məhz Müsavat Partiyasının apardığı ideoloji siyasi xətt, apardığı mübarizə, digər müttəfiqlərin Müsavat Partiyasına verdiyi dəstək, Azərbaycan xalqının iradəsi nəhayətdə Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasına səbəb oldu. Müsavat Partiyası olaraq biz hələ bir il bundan əvvəl 2018-ci ili Cümhuriyyət ili elan etmişik və bir çox tədbirlərimiz planlaşdırılıb və bu tədbirləri həyata keçirəcəyik. Arif bəy, bugünkü müstəqil Azərbaycan Respublikası Azərbaycan Xalq Cümhuriyyətinin barisi hesab olunur. Siz də bu müstəqil səs verən siyasi deputatlarımızdan birisiniz. Duyğularınızı, fikirlərinizi almaq istəyir bugünkü ölkənə bağlı, müstəqilliyinizə bağlı o dövr üçün, 90-lar üçün. Müstəqil dövlət, yəni hər hansı bir xalq üçün, hər hansı bir millət üçün özünün müstəqil dövlətini əldə etmək bu ən böyük dəyərdir. Yəni müstəqilliyi heç nə ilə, istiqlalı heç nə ilə müqayisə etmək olmaz. Ancaq təəssüf ki, biz 1991-ci ilin oktyabr ayının 18-də Azərbaycan Xalq Cümhuriyyətinin bərpa olunması barədə qanun qəbul etdik. Azərbaycanın müstəqilliyi haqqında, konstitusiya aktında məhz bu şəkildə də göstərilir. Yəni, 91-ci ilin oktyabr ayının 18-də Azərbaycan parlamenti məhz 18-20-ci illərdə mövcud olmuş Azərbaycan Xalq Cümhuriyyəti dövlətinin bərpa edilməsi barədə qərar qəbul edib. Təəssüf ki, xüsusilə 93-cü ilin iyun hadisələrindən sonra Azərbaycanda formalaşan avtoritar rejim Azərbaycan Xalq Cümhuriyyətinin ənənələrini davam etdirmədi. Əksinə, bu dövrə qədər yaranmış bir çox demokratik ənənələrin aradan qaldırılması istiqamətində fəaliyyət göstərdi. Yəni, bugünkü Azərbaycanı təəssüf ki, Azərbaycan Xalq Cümhuriyyətinin varisi kimi görmək çətindir. Çünki Azərbaycan Xalq Cümhuriyyətinin əvvəla ərazisi 114 min kvadrat kilometr idi. Azərbaycan Xalq Cümhuriyyəti Qüzey Qafqazın
əksər ərazilərində, təxminən 3-də 2 ərazilərində yaranmış bir demokratik cümhuriyyət idi. İndi Azərbaycan əraziləri xeyli azdır. Yəni, Birləşmiş Millətlər Təşkilatında biz 86 min kvadrat kilometrdən bir qədər artıq ərazi ilə qeydə alınsaq da, təsdiq olunsaq da bir müstəqil dövlət kimi Azərbaycan ərazilərinin xeyli qismi hal-hazırda erməni-rus hərbi birləşmələrinin nəzarəti altındadır. Azərbaycanda demokratik bir cümhuriyyət mövcud deyil. Təəssüf ki, çox partiyalı sistem formal xarakter daşıyır. Azərbaycanda 150-dən çox siyasi məhbus var, söz ifadə azadlığı təmin olunmur, sərbəst toplaşma azadlığı təmin olunmur. Normal bir yerli özünü idarə etmə sistemi yoxdur. Hakimiyyət bölgüsü aparılmayıb, parlament seçkiləri, prezident seçkiləri saxtalaşdırılır və bu seçkilər nəticəsində formalaşan hakimiyyət strukturları xalqın iradəsini ifadə etmir. Biz Müsavat Partiyası olaraq Azərbaycan Xalq Cümhuriyyətinin ənənələrinin bərpa olunması uğrunda mübarizəmizi davam etdiririk və ümid edirik ki, bu mübarizə yolunda biz uğur qazanacağıq. Bu baxımdan 2018-ci ilə xüsusi əhəmiyyət veririk. Bir tərəfdən Cümhuriyyətin 100 illiyinin olması, eyni zamanda 18-ci ildə prezident seçkilərinin keçirilməsindən bir fürsət kimi yararlanaraq ölkədə demokratik cümhuriyyətin bərpa olunması üçün səylərimizi artıracağıq və bu istiqamətdə növbəti ciddi bir addım atmaq üçün mümkün resurslarımızdan maksimum istifadə edəcəyik. Arif bəy, hakimiyyət 2018-ci Azərbaycan Xalq Cümhuriyyəti elan edib. Hakimiyyət nə qədər səhmdir bu qərarında? Əslində, Xalq Cümhuriyyəti ili elan olunması təbiidir. Burada qeyri-adi bir şey yoxdur. Çünki Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyi millətimizin, dövlətimizin tarixində çox mühüm bir hadisədir. Ancaq Azərbaycan hakimiyyətinin bu istiqamətdəki ənənələrini nəzərə alsaq, bunu xüsusi alqışlamaq mümkün deyil. Çünki bundan əvvəl xatırlayırsınızsa, müstəqilliyin bərpasının 25 illiyinin təntənəli qeyd olunması barədə sərəncam imzalanmışdı. Ancaq heç bir nəticə olmadı. Məsəl üçün, bir istiqlalçı millət vəkili kimi həmin tarixi mən həbsxanada keçirdim və bütövlükdə bu gün layiqincə qeyd olunmadı və istiqlalımızın bərpasının 25 illiyi iş günü kimi deməli oldu və bugün bayram günü elan olunsa da qeyri üç günü elan olunmadı və ümumiyyətlə qeyri üç günü deyil, halbuki 18 oktyabr Azərbaycan tarixində təqribən 28 may 15 sentyabr qədər əlamətdar vacib bir gündür və hökmən qeyri iş günü olaraq bayram edilməlidir və bugünün dəyəri, qiyməti verilməlidir. Bir daha qeyd edirəm ki, istiqlal elə bir ümdə dəyərdir ki, müstəqillik elə bir ümdə dəyərdir ki, onu heç bir başqa dəyərlə müqayisə etmək mümkün deyil. Ancaq Azərbaycan hakimiyyətinin bu qərarı, bu sərəncamı kağız üzərində qaldı. Məhəmməd Əmir Rəsulzadənin 130 illiyinin qeyd olunması ilə bağlı da belə bir sərəncam var idi. Ancaq o sərəncam da formal xarakter daşıdı, kağız üzərində qaldı. Ona görə düşünürük ki, bu dəfə də yəqin ki, Azərbaycan hakimiyyəti hansısa ciddi addımlar atmayacaq. Ancaq ciddi addımların atılması lazımdır. Yəni, əgər Bakı Dövlət Universitetinə Məhəmməd Əmir Rəsulzadənin adı qaytarılarsa, Bakıda həm Xalq Cümhuriyyəti qurucularına, həm Məhəmməd Əmin Rəsulzadənin şərəfinə abidə ucaldılarsa, onların xatirəsi əbədiləşdirilərsə, orta məktəblərdə, ali məktəblərdə Məhəmməd Əmin Rəsulzadənin, Müsavat Partiyasının və Məhəmməd Əmin Rəsulzadənin həyatı, Müsavat Partiyasının tarixi barədə mövzular daxil edilərsə, eyni zamanda Cümhuriyyətimizin qurucuları olan digər şəxslər, Nəsib bəy Üsübbəyli, Fətəli Xanxoyski, Əlimərdan bəy Topçubaşov, Həsən bəy Ağayev və başqaları haqqında dərsliklərə sənədlər salınarsa və bu gələcək nəsillərin öyrənilməsi üçün vacib bir elmi məsələlər kimi qeyd olunarsa, Mirzə Bala Məmmədzadənin, Dadaş Həsənzadənin və digər fədakar şəxslərin həyatı orta məktəblərdə, ali məktəblərdə tədris olunarsa, təbii ki, biz Cümhuriyyətin hansısa şəkildə yad olunduğunu və Azərbaycan hakimiyyəti indiyədək tutduğu yanlış yoldan
geri çəkildiyi qənaətinə gələ bilərik. Ancaq inanmıram ki, Azərbaycan hakimiyyəti bu addımları atsın. Çünki bugünkü Azərbaycan hakimiyyəti hətta 100 il bundan əvvəl mövcud olmuş və bütün dünyada nümunə kimi göstərilən Xalq Cümhuriyyətini və onun qurucularına da rəqib kimi yanaşır və əslində bu şərəfli tariximizin Azərbaycanın nəsillərinə çatdırılmasına maneçilik törətmək istiqamətində fəaliyyət göstərir. Ancaq bu cəhdlər əbəsdir. Mən bilirəm ki, Azərbaycanın həm bugünkü nəsli, həm gənclər, gələcək nəsillər, Məhəmməd Əmir Əsuzadənin Müsavat Partiyasının həmin dövrdə Azərbaycan Xalq Cümhuriyyəti qurmağa nail olmuş şəxsiyyətlərin, Müsavat Partiyasının Müsavat Partiyasına həmin dövrdə müttəfiq olmuş siyasi təşkilatların, ictimai birliklərin, ziyalıların, Azərbaycanın marifpərvər şəxsiyyətlərinin xatirəsini həmişə uca tutacaq. Mən bilirəm ki, Azərbaycan tarixində ən böyük şəxsiyyət kimi qəbul olunan şəxsiyyət məhz Məhəmməd Əmir Əsuzadədir. Müxtəlif istiqamətlərdə keçirilən sorğular da göstərilir ki, ən böyük Azərbaycan türkü məhz Məhəmməd Əmir Əsuzadə qəbul olunur. Bu, həm bizdən əvvəlki nəsilə, həm bizim nəsilə, həm də gənc nəsilə aiddir. Ona görə Azərbaycan hakimiyyətinin bu istiqamətdə atdığı addımlar əbəsdir və əminəm ki, Azərbaycan xalqı ən azı ürəklərində Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyini çox ciddi şəkildə qeyd edəcək. Müsavat Partiyasının bu istiqamətdə ciddi planları var. Biz bir neçə idman yarışı, bir futbol turniri keçirdəcəyik, bir şahmat turniri keçirtməyi planlaşdırırıq. Deməli, bundan başqa bir yazı müsabiqəsi təşkil olunacaq. Biz Avropada, Türkiyədə, Gürcüstanda, Bakıda, Gəncədə və digər şəhərlərdə Məhəmməd Əmir Əsulzadənin mövcud olan abidələri qarşısında Azərbaycan Xalq Cümhuriyyətinin elan olunduğu binada ciddi tədbirlər keçirtmək niyyətindəyik və çalışacağıq ki, Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinin təntənəli şəkildə qeyd olunmasına Müsavat Partiyası olaraq öz təhvimizi verək. Arif bəy, bu prezident seçkisi özünüz az öncə qeyd etdiniz. Müsavat Partiyası qoşulacaq mı seçkilərə və namizəd müəyyənləşib mi? Seçkilərdə iştirak əslində hər bir partiya üçün, hər bir siyasi təşkilat üçün vacib bir şərtdir. Təəssüf ki, Azərbaycanda elə bir vəziyyət yaranıb ki, azad və ədalətli seçkilər yolu ilə hakimiyyətin dəyişilməsinə Azərbaycan cəmiyyəti inanmır. Çünki seçki qabağı demokratik şərait yoxdur. Ölkədə siyasi təşkilatların bərabər hüquqlu rəqabət imkanları yoxdur. Seçki kampaniyası dövründə bərabər hüquqlu təbliğat imkanları yoxdur, bu verilmir. Seçki komissiyaları tamamilə hakimiyyətin nəzarəti altındadır. Söz və ifadə azadlığı pozulur, sərbəst toplaşma azadlığı pozulur. Ölkədə 150-dən çox siyasi məhbus var və belə bir şəraitdə təbii ki, demokratik seçkilərin keçirilməsi barədə düşünmək sadəlövhlük olardı. Müsavat Partiyası olaraq biz ölkədə siyasi vəziyyətin dəyişməsi, seçki qanunvericiliyində islahatların aparılması, ölkədə demokratik fəaliyyətin çərçivəsinin genişləndirilməsi istiqamətində ciddi fəaliyyət göstərmək niyyətindəyik. Bununla bağlı konkret tədbirlər həyata keçirilib və bundan sonra da həyata keçiriləcək. Qanunvericilikdə dəyişikliklərin edilməsi barədə konkret təkliflər irəli sürmüşük və bir çox ictimai siyasi təşkilatlar tərəfindən bizim təkliflərimiz dəstəklənib. Biz beynəlxalq birliyin də diqqətini 18-ci ildə keçiriləcək prezident seçkilərinə yönətməyə və Azərbaycanın qarşısında öhdəlik götürdüyü beynəlxalq qurumların bu məsələyə diqqəti artırmasına çalışırıq və bu istiqamətdə səylərimizi bundan sonra da davam etdirəcəyik. Müsavat Partiyasının prezident seçkilərində namizədi İsa Qəmbər olacaq, çünki onun namizədliyi hələ Müsavat Partiyasının qurultayı tərəfindən irəli sürülüb. İsa Qəmbər Azərbaycanda ölkənin rəhbəri olmaq üçün ən layiqli namizədlərdən biridir. O, 1992-ci ildə müəyyən dövrdə prezident səlahiyyətlərini icra etmiş bir şəxsdir, kifayət qədər siyasi təcrübəyə
dövlət idarəçiliyi təcrübəsinə malik olan bir dövlət xadimidir və Azərbaycan cəmiyyətində də kifayət qədər nüfuzu var və biz hesab edirik ki, Müsavat Partiyası kimi ciddi bir siyasi təşkilatın, o cümlədən Azərbaycanda konkret Müsavat Partiyasına, İsa Qəmbərə bir siyasi xadim kimi rəğbət göstərən insanların dəstəyi nəticəsində biz bu seçkilərdə ciddi uğur qazanacağımıza inanırıq və bu istiqamətdə bütün qüvvələrimizi səfərbər etmək niyyətindəyik. Arif bəy, həm daxili, həm də xarici bir siyasətdə Qarabağ məsələsi ilə bağlı da sizin mövqeyinizi almaq istəyirəm. Bu günlərdə Rusiyanın Xarici İşlər Naziri Lavrov Dağlı Qarabağın bağlı bir açıqlama verib. O bildirib ki, Dağlı Qarabağ problemini bir sənədlə bir dəfə həll etmək mümkün deyil. Münaqişə həlli ilə bağlı Rusiyanın konkret planları ola bilməz. Bizə hər iki tərəfdən münasibət impulsları gözləyir. Sizcə Qarabağ problemi həlli haradadır, necədir, necə həll olunmalıdır? Təəssüf ki, Azərbaycan hakimiyyəti bu illər ərzində nə hərbi sahədə, nə siyasi diplomatik sahədə Qarabağ probleminin həlli istiqamətində hər hansı dəyişikliklərə nail ola bilməyib və 2017-ci ildə bu şəkildə keçdi və Qarabağ probleminin həlli istiqamətində hər hansı irəliləyişlər baş vermədi. Lavrovun bəyanatı təbiidir, o Rusiyanın mövqeyini ifadə edir. Rusiya bu problemin konservləşdirilməsində, bu problemin həll olunmamasında maraqlıdır. Yəni, hətta bu problemin Ermənistanın istədiyi istiqamətdə belə həll olunması Rusiyanın maraqlarına cavab vermir. Çünki məhz bu konflikt ocağı vasitəsilə Rusiya bu regionu nəzarət altında saxlamağa nail olub. Bu konflikt keçmiş SSR ərazisində olan yeganə konflikt deyil. Yəni, Qarabağ konflikti ilə eyni mahiyyətli konflikt Kırımda baş verən hadisələrdir. Kırımın işğalı, Qarabağın işğalı, Dinestriyanı Respublika adlanan ərazinin işğalı, Abxaziya və Asiyetiyanın işğalı, Qarabağın işğalı ilə eyni xarakterdə olan, eyni mahiyyətli hadisələrdir və bu məhz Rusiyanın xarici siyasətinin və Rusiyanın öz ətrafında olan müstəqil dövlətləri öz nəzarəti altında saxlaması istiqamətində atdığı addımların nəticəsidir və Lavrov da bu problemlərin heç birinin həllində maraqlı deyil və bu problemlərin uzanmasında və bununla da bir tərəfdən Ukraynanı, bir tərəfdən Rusiyanı, Azərbaycanı, Moldovanı, hətta Ermənistanı nəzarət altında saxlamaq üçün bu konfliktlərdən istifadə edir. Ona görə də Lavrov bu problemin həll olunmasının çox çətin olduğunu bəyan edir. Halbuki probleminin həlli çox sadədir. Yəni, Rus qoşunları Ermənistan və Dağlıq Qarabağ ərazisindən çıxacaqsa, Rusiyanın Ermənistana birbaşa hərbi dəstəyi olmayacaqsa və diplomatik siyasi dəstəyi olmayacaqsa, Qarabağ problemi çox qısa müddətdə, bir neçə həftə ərzində də həll oluna bilər. Ancaq Rusiya bu problemin həllinə imkan vermir. Qarabağ probleminin həlli ilə əlaqədar Müsavat Partiyasının konkret təklifləri var, konkret konsepsiyaları var. Müsavat Partiyasının bu istiqamətdə qəbul etdiyi konsepsiya Azərbaycan parlamentinə də təqdim olunub, ictimaiyyətə də təqdim olunub. Bizim uğur paketi adlanan konsepsiyamız Azərbaycan hakimiyyətinə təqdim olunub. Təəssüf ki, bu konsepsiyadan, yəni Müsavat Partiyasının Qarabağ probleminin həlli ilə əlaqədar olan təkliflərindən Azərbaycan hakimiyyəti istifadə etmir, istifadə etməkdən çəkinir və Azərbaycan hakimiyyətinin bu məsələdə çəkindiyi əsas dövlətdə və elə indi sizin adını çəkdiyiniz Lavrovun təmsil etdiyi Rusiya dövlətidir. Konfliktin arxasında Rusiya dayanır və məhz Rusiyanın xarici siyasəti nəticəsində Qarabağ işğal altındadır. Ona görə qısa şəkildə desək, Azərbaycan hakimiyyəti konfliktin həllini Rusiyadan gözləməli deyil. Çünki konfliktin həlli bugün Rusiyada hakimiyyətdə olan siyasi rejimin düşüncəsinə görə Rusiyanın maraqlarına ziddir. Onlar hesab edir ki, konfliktin həlli Rusiyaya ağır bir zərbə olar. Ona görə bu rejimdən və bu Rusiyadan, indiki Rusiyadan Qarabağ probleminin həllini gözləmək sadəlövlükdür. Ona görə Azərbaycan hakimiyyəti alternativ güc mərkəzlərinə müraciət etməlidir və yalnız bu yolla Qarabağ probleminin həlli istiqamətində hansısa irəliləyişlərə nail olmaq mümkündür. Ancaq Azərbaycan hakimiyyətinin nə Azərbaycan xalqı ilə bağlı
bir qayğısı yoxdur. Nə Azərbaycanın problemləri ilə bağlı bir qayğısı yoxdur. Azərbaycan hakimiyyətinin bir qayğısı var. O da öz hakimiyyətini gücləndirmək, daha çox varlanmaq, daha çox Azərbaycan xalqının sərvətlərini qarət etmək, talan etmək, daha çox korrupsiyaya qurşanmaq və Azərbaycanı problemlər girdabında saxlamaq və bu yolla zəif olan, güclü olmayan, güclənməmiş cəmiyyəti əzmək, demokratik inkişafa imkan verməmək və s. Yəni, bu səbəblərdən Qarabağ problemi həll olunmur. Yəni, bu baxımdan Qarabağ probleminin həlli yolunda əsas maniyələrdən biri də bugünkü hakimiyyətdir. Yəni, yalnız Rusiya deyil, yalnız oranı işğal altında saxlayan erməni silahlı birləşmələri, quldur dəstələri deyil. Eyni zamanda Azərbaycan hakimiyyətinin apardığı siyasət də Qarabağ probleminin həlli yolunda maniyədir. Arif bəy, Avropa İttifaqının 2009-cu ildən fəaliyyətə başlayan şəxslərin başlığı proqramı var ki, bu proqramı Cənubi Qafqaz ölkələri də daxildir. Artıq Gürcüstan, Ermənistan bu proqrama inteqrasiya olunmaq üçün strateji sazişi imzalayıblar. Sizcə Azərbaycan bu belə bir sazişi imzalayacaqmı? İstəyir ümumiyyətlə. Şərq tərəfdaşlığı prosesinə 6 ölkə daxil idi. Bu ölkələrdən 3-ü Moldova, Ukrayna və Gürcüstan artıq bu proqram sayəsində irəliyiblər, artıq vizasız rejim mərhələsinə keçiblər. Yəni, məsələn, Gürcüstan vətəndaşlarının Şengen ölkələrinə daxil olması üçün onlardan viza tələb olunmur, ticarət əlaqələri asanlaşdırılıb, siyasi əlaqələr asanlaşdırılıb. Xüsusilə vahid gömrük sisteminə daxil olmaq istiqamətində çox ciddi proseslər gedir. Ancaq Belarus, Ermənistan və Moldova, Belarus, Ermənistan və Azərbaycan bu prosesdə bir qədər fərqli mövqedədir. Azərbaycan Avropa İttifaqının tarixində ilk dəfə olaraq Avropa İttifaqı ilə ayrıca saziş imzalamaq barədə layihəni özü təqdim edib. Yəni Azərbaycan saziş layihəsini Avropa Birliyinə təqdim edib və bu layihə üzərində müzakirələr gedir. Mən bilirsiniz ki, ötənin sonunda Avropa İttifaqına dəvət olunmuşdum və Avropa İttifaqında bu məsələlər Avropa Parlamentinin birbaşa zalında orada keçirilən diskussiyalarda bilavasitə iştirak etdim və bu diskussiyalarda Azərbaycanı təmsil edirəm. Yəni bu məlumatlar, oradan aldığım məlumatlar ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti Avropa İttifaqı ilə müqavilə bağlamaq istəyir, saziş bağlamaq istəyir. Ancaq bu sazişin yalnız iqtisadi məsələlərə aid olmasını, ticarət məsələlərinə aid olmasını istəyir, siyasi məsələlərə aid olmasını istəmir. Yəni, Avropa dəyərlərini qəbul etmək istəmir, amma Avropa ilə ticarət etmək istəyir, iqtisadi əlaqələr qurmaq istəyir. Ancaq təbii ki, məsələn, azad məhkəmənin olmadığı ölkədə azad iqtisadiyyatdan danışmaq mümkün deyil. Yəni, deyək ki, bərabər hüquqlu iqtisadi rəqabət şəraitinin olmadığı bir ölkədə, tender sisteminin şəffaf keçirilmədiyi bir ölkədə, gömrükdə, vergidə, rüşvətxorluğun olduğu bir ölkədə, bərabər imkanlar prinsipinə əməl olunmadığı bir ölkədə necə normal iqtisadi münasibətlər, ticarət münasibətləri ola bilər və bu şərtlər irəli sürülür. Yəni, azad məhkəmələrin olması, azad cəmiyyətin olması, yəni davamlı stabilliyin qarantı olan demokratik seçkilərin keçirilməsi, bunlar Avropa İttifaqı tərəfindən Azərbaycan hakimiyyətinə qarşı irəli sürülən təkliflərdir. Azərbaycan hakimiyyəti bu təklifləri qəbul etmək istəmir. Azərbaycan həm ərazisinə görə, həm əhalisinə görə, həm təhsil imkanlarına görə Rusiyadan xeyli balaca ölkədir. Rusiya da avtoritar ölkələrdən biridir və bütün dünyada avtoritarizmin dayağı kimi qəbul olunur. Rusiyada cəmi 100 siyasi məhbus var. Azərbaycanda siyasi məhbusların sayı 150-dən çoxdur. Yəni, belə bir şəraitdə mövcud olan bir dövlətlə heç bir özünü hörmət edən və gələcəyi düşünən qüvvə iqtisadi ticarət əlaqələri qura bilməz. Yəni, bu istiqamətdə indi müzakirələr gedir. Yəni, Ermənistanın Avropa Birliyi ilə olan müqaviləsinə bənzər müqavilə Azərbaycanla da bağlanacaq. Ermənistanın da Avropa İttifaqı ilə bağladığı müqavilə heç də bir demokratiyanın təntənəsi deyil. Yəni, Ermənistan öz ərazisində demokratik bir cəmiyyət quracağı barədə bir öhdəliklər götürməyib və bu müqavilə Ermənistanda demokratiyanın təkanlı inkişafına səbəb olmayacaq. Yəni, Gürcüstanın, Ukraynanın, Moldovanın Avropa İttifaqı ilə bağladığı sazişlə Ermənistanın Avropa İttifaqı ilə bağladığı saziş fərqli-fərqli sazişlərdir.
Azərbaycan da təxminən Ermənistanın bağladığı saziş kimi bir saziş bağlamaq niyyətindədir. Bir daha qeyd edirəm ki, bu saziş daha çox iqtisadi əlaqələrə, ticarət əlaqələrinə aiddir. Biz isə ölkədə demokratik bir cəmiyyətin qurulmasını istəyirik. Yəni, demokratik cəmiyyətin olmadığı hər hansı bir ölkənin iqtisadi cəhətdən inkişafı barədə düşünmək lazım gəlmir. Yəni, bu mümkün deyil. Bunun nəticəsidir ki, Azərbaycan son illərdə ilk dəfə ümumi daxili məhsulun azaldığı ölkə oldu. Yəni, bütün post-sovet məkanında yalnız Azərbaycanda ümumi daxili məhsulun həcmi nəinki artdı, həm də azaldı. Bütün post-sovet məkanında Azərbaycan yeganə ölkədir ki, inflyasiyanın səviyyəsi təxminən 2017-ci il ərzində 17% oldu. Yəni, belə bir şəraitdə güya iqtisadi inkişafdan, iqtisadi partnyorluqdan danışmaq, Singapur modelindən danışmaq təbii ki, gülüncdür. Məsələn, bircə onu müqayisə üçün deyim ki, Singapurda son 55 ildə ümumi daxili məhsul 55 dəfə artıb. Amma Azərbaycanda ümumi daxili məhsul nəinki artmır. Uzun müddət idi ki, bir rəqəmli artım vardı, amma indi heç artım da olmadı bu il. Hətta ümumi daxili məhsulun azalmasını Azərbaycan hakimiyyəti etiraf etmək məcburiyyətində qaldı. Yəni, belə bir şəraitdə iqtisadi inkişafdan danışmaq mümkün deyil. İndiki şəraitdə, müasir dünyada demokratik cəmiyyətin qurulması, xalqın öz iradəsi ilə öz rəhbərliyini seçməsi, yerli özünü idarə etmə sisteminin tətbiq olunması, hakimiyyət bölgüsü, azad məhkəmə, söz və ifadə azadlığı, bunlar ən vacib şərtlərdir ki, ölkə normal şəkildə inkişaf etsin. Məsələn, Şimali Koreya ilə Cənubi Koreyanı müqayisə edə bilərik. Şimali Koreyada acılıq keçirən, hətta Azərbaycan üçün də qorxunc görünən bir dövlət mövcuddur, dəhşətli bir vəziyyətdə yaşayan insanlar mövcuddur. Ancaq Cənubi Koreyada, yəni eyni xalqdır, eyni tarixə malikdirlər, ancaq Cənubi Koreyada demokratik inkişaf var, bərabər imkanlar şəraiti yaradılıb. Cənubi Koreya öz iqtisadi gücünə görə, yəni Cənubi Koreyanın dövlət büdcəsi Rusiyanın dövlət büdcəsindən dəfələrlə çoxdur. Yəni, balaca bir dövlətdir, ancaq Rusiya kimi ən nəhəng dünyanın 1/6 ərazisində yerləşən bir ölkənin, qeyri-məhdud təbii sərvətləri olan bir ölkənin dövlət büdcəsindən dəfələrlə çox olan dövlət büdcəsinə nail olub Cənubi Koreya. Yəni, müasir dünya məhz azad münasibətləri, azad iqtisadi münasibətləri, azad siyasi münasibətləri tələb edir. Yəni, azad iqtisadi münasibətlər, bərabər imkanlar şəraiti neftdən vacibdir, qazdan vacibdir, digər təbii sərvətlərdən vacibdir. Yəni, əsasən indi dünyanı təbii sərvətlər yox, şuurlu insanlar, düzgün davranış qaydaları, yaşayış qaydaları qurmağa nail olan cəmiyyətlər, savadlı cəmiyyətlər, müasir texnologiyanı tətbiq edən cəmiyyətlər inkişaf edir, o dövlətlər inkişaf edir. Yəni, yalnız əraziyə görə, yalnız deyək ki, əhalinin sayına görə, yalnız deyək ki, təbii sərvətlərin miqdarına görə ölkələr varlı olmur. Təbii ehtiyatların miqdarına görə Nigeriya dünyanın ən çox təbii sərvətləri olan ölkələrindən biridir. Ancaq ən arzunacaqlı vəziyyətdə olan, ən çətin vəziyyətdə yaşayan ölkələrdən biridir. Məsələn, Hollandiyanın ərazisi Azərbaycanın ərazisindən 2 dəfə azdır. Təxminən 44 min kvadrat kilometr ərazisi var Hollandiyanın. Əhalisinin sayı Azərbaycanın 2 dəfə çoxdur, 18 milyon əhalisi var. Hollandiyanın neft ehtiyatları, qaz ehtiyatları, digər belə təbii sərvətləri də yoxdur. Ancaq Hollandiyanın dövlət büdcəsi Azərbaycanın dövlət büdcəsindən 10 dəfələrlə çoxdur. Yəni, Hollandiya dünyanın iqtisadiyyatının idarə olunmasında mühüm rol oynayan dövlətlərdən biridir. Yəni, bizim Azərbaycan hakimiyyətindən tələb etdiyimiz budur. Yəni, biz bu dəyişikliklərin olmasını istəyirik və bu dəyişikliklərin olması üçün bütövlükdə təfəkkür dəyişməlidir, cəmiyyət dəyişməlidir. Azad, açıq bir cəmiyyət qurulmalıdır. Bərabər imkanlar şəraiti həm siyasətdə, həm iqtisadiyyatda yaradılmalıdır ki, Azərbaycan inkişaf etsin. Əslində, Azərbaycan cəmiyyətində bu həqiqətləri dərk edən insanların sayı həddən artıq çoxdur. Bundan 100 il əvvəl Azərbaycan Xalq Cümhuriyyəti qurularkən Azərbaycanda cəmi 84 nəfər ali təhsilli adam varmış. İndi 10 minlərlə xaricdə təhsil almış Azərbaycan gəncləri var. Yəni, bu adamlar Azərbaycanda iş tapa bilmirlər, gedib öz beyinlərini, öz ağıllarını
xarici ölkələrdə sərf etmək məcburiyyətindədirlər. Yüksək təhsilli, yüksək bacarıqlı, IT yönümlü mütəxəssislər var ki, dükanda işləyirlər, taksi sürücüsü işləyirlər, onlara bu ölkədə iş tapılmır. Təbii ki, belə olan şəraitdə hər hansı bir inkişafdan danışmağa dəyməz. Biz ona görə Azərbaycan hakimiyyətinə qarşı sərt mövqeyimiz də Azərbaycanın bugünkü hakimiyyətinin apardığı siyasətin Azərbaycan cəmiyyəti üçün faciəli siyasət kimi dəyərləndirilməyimizin də səbəbləri budur. İstər Qarabağ problemi olsun, istər ərazi bütövlüyü ilə bağlı olan məsələlər olsun, istər iqtisadi inkişaf məsələləri olsun, bunların hamısı idarəçilik sisteminin nəcür qurulmasından asılıdır. Azərbaycanda isə sanki hər şeyin ən pisini etmək cəhdləri var. Deyək ki, hətta Qazaxıstanın özündə iqtisadiyyatın müəyyən hissəsi azaddır. Yəni, tam bütün sahələr monopoliyada deyil, Azərbaycanın bütün sahələri monopoliyadadır. Yəni, həm siyasətdə bütün sahələr monopoliyadadır, mətbuat azadlığı verilmir, söz azadlığı verilmir, bərabər hüquqlu rəqabət şəraiti verilmir, iqtisadiyyatda eyni vəziyyətdir, yəni, bütün sahələr monopoliyadadır, yəni, insanlar yalnız siyasi baxışlarına görə təqib olunmur. Tutaq ki, orta biznes adamları var, aşağı biznes adamları var ki, hətta ehtiyac olmayan yerdə Heydər Əliyevin, İlham Əliyevin şəkillərini divardan asıblar. Ancaq onların da normal fəaliyyət göstərməsinə, iqtisadi fəaliyyət göstərməsinə, deyək ki, biznes fəaliyyəti göstərməsinə imkan verilmir və bunların qarşısı zorakılıq yolu ilə alınır. Ona görə bu cəmiyyət dəyişməlidir və biz 2018-ci ilə bir fürsət kimi, bir növbəti bir imkan kimi yanaşırıq, çalışacağıq ki, Cümhuriyyət ilində bütün qüvvələrimizi sərf eləyib, o cümhuriyyətdə olan münasibətlərin, yəni ilk növbədə bərabər imkanlar şəraitinin yaradılması üçün çox ciddi işlər görək və mən hesab edirəm ki, Azərbaycan cəmiyyətinin ölkədə əsaslı dəyişikliklər etmək üçün kifayət qədər potensialı var. Arif bəy, təşəkkür edirəm suallarımızı ətrafa cavab verdiyiniz üçün, vaxt ayırdığınız üçün çox təşəkkür edirəm. Sağ olun, mən sizə təşəkkür edirəm.